Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Ailə münaqişəsinin qanla bitən sonu, kürəkən qaynatasını bıçaqladı, atlını avtomobil vuraraq öldürdü, qadını qarət edən qardaşları polis saxladı. Oradan getdi, maskla onu vermədən satdı. Paytaxtda 135 min manatlıq oğurluq. Oğurlanmış əmlakın bir hissəsi baxış keçirilməklə götürülmüşdür. Qonşusunun avtomobilinə od vurdu. Tərtərdə atlını maşın vuraraq öldürüb rayonun Poladlı kəndində minik avtomobili yol kənarında atla gedən kənd sakini 40 yaşlı Hüseynov Məhər Məhərrəm oğlunu vurub. Zərər çəkmiş hadisə yerində keçinib. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır. Kürəkəndən gözlənilməz əməl. Bərdə rayon sakini öz qaynatasını bıçaqladı. Hadisə rayonun Mirzəxan kəndində baş verib. Kənd sakini 59 yaşlı Məmmədov Rizvan Rızaoğlu ailə daxili münaqişə zəminində bıçaqlanıb. Rizvan Məmmədov Bərdə Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Onu kürəkəni Ağdam rayon sakini 37 yaşlı Quliyev Rəhman Baxşeyiş oğlunun bıçaqladığı müəyyənləşib. Hadisəni törətdikdən sonra qaçan Rəhman Quliyevin tutulması istiqamətində tədbirlər görülür. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. İki qardaş birləşib qadının boyunbağısını boğazından çıxartdılar. Hadisə Binəqədi rayonunda baş verib. Naməlum şəxslər qadına binanın girişində hücum ediblər. Abad Kunanbayev küçəsi 22-ci binanın 2-ci mərtəbəsində onun deməli qarşısını kəsmiş. Həmin qeyd olunan şəxslərdən biri onu bıçaqla hədələmiş, digər isə ağız nahiyəsindən tutaraq fiziki zor tətbiq etməklə deməli boynuna astığı 40 qram çəkidə qızıl boyunbağını ondan alaraq hadisə yerindən uzaqlaşmışlar. Binəqədi rayon polis idarəsi cinayət axtarış şöbəsi və 5-ci polis bölməsi metropolitendə polis şöbəsi əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Nurlan Həsənzadə və qardaşı Ruslan saxlanılaraq istintaqa təqdim ediliblər. Araşdırma zamanı müəyyən edilib ki, qardaşlar qadını paytaxtda yerləşən iri ticarət mərkəzlərindən birində gördükdən sonra onu izləməyə başlayıblar. İkinci mərtəbəyə qalxanda qardaşım arxasından, ağzından tutdu, mən də bıçaq çıxartdım, yəni qorxutmaq məqsədində. Qızılı qırdım, qaçdım. Oradan getdi, maskla onu vermədinə satdıq, 1300 manat elədi. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Ruslan və Nurlan Həsənzadələr barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Ağcabədi rayonunda qonşusunun avtomobilini yandıran şəxs saxlanılıb. Ağcabədi rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində Kəhrizli kəndi ərazisində Məhərrəmovun Mercedes markalı avtomobilini qəsdən yandırmaqda şübhəli bilinən kənd sakini Kamran Həsənov saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bakıda yerləşən qazanxanalardan birindən 135 min manatlıq istilik sistemləri və avadanlıqları oğurlanıb. Şirkət sahibi dərhal Nəsimi rayon polis idarəsinin 20-ci polis bölməsinə ərizə ilə müraciət edərək məlumat verib, dərhal araşdırmalara başlanılıb. İbtidai istintaq zamanı Eldəniz Abbasov və Vüsal Məmmədov törətdiklər cinayət əməli Səlmalov etiraf etmiş və oğurladıqları əmlakı satdıqları yerləri istintaqa göstərmişlər. İbtidai istintaq zamanı oğurlanmış əmlakın bir hissəsi baxış keçirilməklə götürülmüşdür. Saxlanılan şəxslər ifadələrində etdikləri uğurluğu itiraf ediblər. Faktla bağlı Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Eldəniz Abbasov və Vüsal Məmmədov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.